Mən Nimişli rayon sakini Orzov Seyran Xanbaboğlu. Sizdən xahiş edirəm. Cabir Quliyev küçəsi, Dalan 1 ev 14-də yaşayıram. Cənab Prezident, sizdən kömək istəyirik. Rayon icra hakimiyyətinin içlərindən də kömək istəyirik. Xahiş edirik. Bizim bu məktəbli yolumuzu, qəbrəstanlıq yolumuzu, ziyarətə gedəcəyimiz adın axşamları, qəbir üstə gedəcək yolumuzu, övladlarımızın məktəbə gediş yoludur. 2000-ci ildən zəbt edib buranı, 2000-ci ildən bugünkü günə kimi ərəsətüyü, vələm yesürük, uşaqlarımıza cavab verə bilmirik, bizdən yol tələb edirik. Ata, mən təhsil almağa gedirəm, mən cənab prezidentimizin dediyi sözlərə, mən oxuyuram, təhsil alıram, mən yolumu istəyirəm. Xahiş edir məndən övladım, mən övladıma cavab verməliyəm. Cənab prezident, rayon rəhbərlərindən xahiş edirik, kimlərdir bunun arxasında duran, icra hakimiyyətində işləyən vəzifəli şəxslər, kimdir bunun arxasında duran övladımız? Baxsın həmin məmur, həmin vəzifəli şəxs, qız uşaqları, bax burdan tullanıb məktəbə gedə bilər. Bura atılmış turbanda çıxardıb atıblar ora. Nə vaxt açılmışdı bura? Bura məhkəmənin qərarından 14 gün bundan öncə bu yol açılmışdı, turba atılmışdı, bələdiyyə tərəfindən turba atılmışdı. Bizə 5 metr 70 santr yol verilmişdi. Arxasında icra hakimiyyətində hansı məmur, vəzifəli şəxs durub cənab prezident, xahiş edirik ki, o çıxsın üzə. Üzə çıxsın ki, bu qız uşaqları bunu burdan nətər tullanacaq? Qoca qadınlar gedir, bax burdan tullanmalı. Bu yolu sonradan öz başına etdilər belə? Sonradan öz başına bu yolu zəbt eləyiblər. Yenə məhkəmənin qərarı icra olunmayıb. Qocalarımız bax bu taxtanın üstündən cənab prezident, hansı dövrdə yaşayırıq? Rayon icra hakimiyyətindən də xahiş edirik. Təzə gələn icra hakimiyyətimizdən xahiş edirik, artıq dərəcədə bilmir. Çox yalan məlumatlar verilir, ona da yalan məlumatlar. Xahiş edirik, bizə köməkliyinizi göstərdiniz. Ölməlisə bizi öldürün, yaşamalı yoxsa yaşayaq. Bu kişinin qoyduğu qayda qanuna əməl edin. Cənab prezidentimizin dediklərinə əməl edin. Xahiş edirik sizdən, rəhbərlərimiz.